Hüseynçinin iffətində problem olar? İndi Hüseynçi iffətsiz bir iş görər? İffətin çox növü var. Gözün iffəti var, dilin iffəti var. Hüseynçinin dilindən söyüş çıxar. Hüseynçi gələ sinə vura, sonra gedə dilindən nalayıq sözlər işlədə. Dilindən qeybət eləyə, abır sındıra, qəlb qıra. Hüseynçinin dilinin iffəti olmaz, gözünün iffəti olmaz, qulağının iffəti olmaz. Hüseynçi iffətli olmalıdır, çünki iffət bu qədər Kərbəlada özünü göstərir. Geyimin iffəti var, hər şeyi aynı və geyinməzsən ki.